Axşamınız xeyir, Nərgiz. Salam, axşamınız xeyir olsun, dəyərli münsifəl heyətin və bizi izləyən bütün tamaşaçıları salamlayıram. Mən Suriyə ritmik muğamı ifa eləyəcəm bugün. Uğurlar arz oluruq, Nərgiz, sizə də. Buyurun səhnəyə. Thank you.
Nərgiz Cabbarovanı dinlədik, ifasını təqdim etdi, söz münsiflərində əlbəttə ki. Arif müəllim, buyurun. Nərgiz, çox sağ ol, çox çətin bir muğamdır. Mən sadə deyim ki, bunu Allah rəhmət eləsin hər kişinə, Yaqub Məmmədovuna, Yaqub Məmmədovuna... Sabir Mirzəyev. Yaqub Məmmədovuna... Habil Əliyev çox belə məharətlə bunu çalıb oxuyublar. Mən belə məhətəl qaldımsan, bunu öz öhdəyə götürmüşsən. Çətin bir məqamdır. Amma öhdəsindən gəldin, oxudun. Sağ ol. Mən sənə aşağı qiymət verə bilmərəm. Məsələn, 9 verir. Təşəkkür edirik, Arif müəllim. Mələk xanım, buyurun. Nərgiz, sənin səsin çox gözəldir, çox gözəl ifaçısan. Hər dəfə də gözəl, yəni ifalar təqdim edirsən. Bugün sənin də səsində yorğunluq, narahatçılıq var. Bunu etiraf edərsən. Yəni, o sənə imkan vermirdi ki, sən istədiyin kimi bu ifanı, yəni, ifa eləyəsən. Var idi səndə o narahatçılıq.
Amma yenə də, yəni sən gözəl ifaçısan, çalış ki, çünki hələ müsabiqə indi başlayıb, hələ nə var irəlidədir. Çalışın ki, səsinizi qoruyun ki, yəni öhdəsindən layiqincə gələ biləsiniz. Və biz də sizə ürəklə deməyək ki, güzəşt eləyirik. Ürəklə sizə o balı təqdim eləyək. 9 bal. Təşəkkür edirik. Fərqana xanım, buyurun. Mən deyərdim ki, Nərgiz bugün dərsinə hazır deyil. Belə deyək, əgər biz bugün orta məktəbdə oxusaq, kim dərsinə hazırdır deyəndə bilməyən tələbə gizlənir, bilən tələbə isə həmən əlini qaldırır. Ancaq məlumatsız idim bugün. Sən bilirsən ki, bugün Mənsuru oxuyacaqsan, gerək gecə-gündüz qulağında o səslə yatıb duraydın ki, bugün onu ifanı sən ötürə bilərdin. Səsində mən bir qüsur görmürəm, ancaq o səsdən düzgün istifadə eləməyəndə o səs qorxu, həyacan qışqırığına bənziyir bəzən. Bunu mən də hiss elədim. Ona görə o səsi iç dünyandan gətirib səs tellərinə ötürməlisən və səs tellərindən də onları ötürməyə bacarmalısan. Burada mən çox qüsurlar gördüm. Həm məlumatsızlıq, həm də zəngülələrində aramsızlıq var idi. Zəngülələrin orada... Ay aman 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 ay aman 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 yar aman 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 yani onlar oturmalıydı ki onlar Mənsurənin xarakterini versin. Ona görə bugün tam balını kəsmirəm, 8 balla qiymətləndirirəm. Təşəkkür edirik Sərdar müəllim. Buyurun. Nərgiz başlayanda hələ birinci notdan səs pərdədən çıxdı. Sonra bir neçə müddət hələ pərdədə xaric oxudu. Və istər-istəməz görünür, bunu da özü hiss etdi və fikir dağını oldu. Və cümlələr də yavaş-yavaş pozuldu. Xarakter itdi Mənsuri, yəni biz hiss etmədik. Mənsuriyə sanki öz ritmində deyildi, öz halında deyildi. Axı, çağırgah muğamı... Biz həmişə qəhrəmanlıq muğamı kimi, cəngavər muğamı kimi təqdim edirik burada. Cəngavərlik yox idi. Belə oxudu, başa çatdırdı. Ancaq o halı bizə vermədi. Mən də 8 qiymətləndirirəm. Təşəkkür edirik Sərdar müəllim. Teyyib müəllim, buyurun. 8 bal təqdim etdi Teyyib müəllim. Nəzakət xanım, buyurun. Nərgiz, bir anlıq ikinci ağızı idi, dəyəsəm, qunut elədi. Burnuna verdim. Orada açıq zəngülələr lazımdır qızım. Orada yəni lirik deyil. Biraz bayaq Sərdar müəllim dedi. Burada açıq zəngülələr eləmək lazımdır ki, öhdəsindən gələsən. Bu kəsmə şikəstə deyil. Qunuta belə necə deyərlər? Lirik oxuma. Yəni cəngavər oxu. O hökm istəyir. Ona görə İnşallah mən sənin gələcəyinə inanıram. 8 bal bugün sənin qiymətin budur. Təşəkkür edirik. Səkinə xanım, buyurun. Bütün bu söhbətlərdən belə nəticə çıxır ki, sən deməli yaxşı hazırlaşmalısan. Bir musiqi nömrəsi sən öhdəyə veriləndə ki, sən çıxış eləyib bunu oxuyacaqsan. Sən çox məşq eləməlisən. Səsi cilalanmalısın. O musiqinin üzərində o səs cilalanmalıdır. Bilirsən? Yəni, səs də sən sözümə baxmırdı, qızım. Yəni, çox məşq elə, çox məşğul ol. Ki, sən belə bir məsuliyyətli səhnədən çıxış eləyirsən və ki, sənin çıxışın tamaşaçılara zövq versin, qulaq asa bilsinlər. Yəni, bütün bunlardan nəticə çıxart. Mən də 8 bal verirəm. Təşəkkür edirik. İlqar müəllim, buyurun. Mən orada... Füzulinin qəzəlini həmişə burada oxuyurlar. Bir maraqlı aksimaron var, oyla bağlı istərdim qeyd edim. O deyir, gərdəysə Füzuli ki, gözəllərdə vəfa var, aldanma ki, şair sözü əlbəttə yalandır. Yəni, əslində, maraqlı detal nədən ibarətdir? Əgər Füzuli özü də şairdirsə və sonda da deyirsə ki, şair sözü yalandır, ona inanma, onda biz onun gözəllərdə vəfa var dediyinə inanaq, yoxsa inanmayaq. Çox maraqlı bir ziddiyyətdir və Yunan fəlsəfəsindən gəlmə bir şeydir, maraqlı məqamdır. Yəni, bir neçə yerdə Füzuli yaradıcılığında bu cür aksimoronlar işlənir ki, ziddiyyət qarşısında qoyur insanı və sonda sənin ehtəvə buraxır, o nəticə çıxardasan ki, inanaq yoxsa inanmayaq Füzulinin dediyinə. O ki, qaldı ifaya, belə çalışılmışdı, əldəşilmişdi, cəhd edirdi, nəsə eləsin.
Amma əsas məsələ yenə deyirəm, bayaq elə Arif müəllimlə söhbət edirdi ki, arada elə bir kəsmə şikəstə qoxusu gəldi. Yəni onun ruhu ilə Mənsuriyanın ruhu qarışdı bir-birinə. Yəni Mənsuriya döyüş cəngidir də, onu daha belə başqa notlardan ifadə etmək lazımdır. 8 verəcəm. 8 bal təqdim etdi İlqar müəllim də, Nərgiz Cabbarova. Bugünkü ifasına görə ümumilikdə münsiflər heyəti üzvləri tərəfindən neçə balla qiymətləndirildi? İndi monitorlarda görəcəyik. 66 balla qiymətləndirildiniz. Sizə uğurlar arzulayırıq və gözləmə otağına yola salırıq.